Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil mahlukati ecmain. Ebil Kasimil Mustafa Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem. Ve ala ehli beytihi tayyibin tahirin. Ellezine hum imaduddin ve esasuh. Ve la'nud daimu ala a'daihi mecmain. الذين هم أسل الضلال ورأسه بسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة بن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافزا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك توعا وتمتيه فيها طويلا Bir rahmetike ya erhamer rahimin. Bizlerin her birinizi Allah'ın salamıyla salamlayırıq. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Bu günleri Peygamber sallallahu aleyhi ve alihin şehadet günüdür, dünyasını değiştiği gündür. Allah tebareş ve teala bizi Peygamberimizin ve onun ehli beytinin matemli günlerinde hüzünlü olanlardan eləsin. Biz Məhərrəm ayından Səfər ayını matəm ayı eləyirik. Məhərrəm və Səfər ayına girəndən çıxana qədər biz bütün xeyrə səbəb olan işləri tərk eləyirik. Yəni toydur, xeyir iş məclisləridir. Məhərrəm ayında İmam Hüseyn əleyhissalamın və onun ailəsinin faciəvi qətlinə görə və bu gün də Səfər ayında ona görə ki, həm Peygamberimiz sallallahu aleyhi ve aleyhi bu ayda şehid olubdu. İnşallah indisinde sualınızın cevabı olarak ona aydınlık getirecek. Hem bu ayda İmam Hasan aleyhisselam şehid olubdu. Hem bu ayda İmam Rıza aleyhisselam şehid olubdu. Hem bu ayda Hanım Rüqeyyə salamullah aleyhi ve bir çox peygamberlerin içerisinde var bu ayda şehid dünyasını değişenler. Ona göre de Səfər ayı da bizim için hem İmam Hüseyin aleyhisselama göre, çünkü İmam Hüseyin aleyhisselamın qətlindən 40-ı səfər hem Məhərrəm ayından hem Səfər ayını bir-birinə bağlayır. Ona göre de bu aylar bizim için hüzünlü ve kədərli aylardır. Allah bizi Əhl-i Beyt aleyhissalamın qapısında onlar nə cürdürsə bizi de o cür olanlardan eləsin. Onlar kədərlidirsə Allah bizi de kədərli, onlar sevinçlidirsə Allah bizi de sevinçli qərar versin. Sizin sualınızın cevabına Kur'an-ı Kerim'den cevap vermek istedim. Allah Tebarek ve Teala Kur'an-ı Kerim'de de bu meseleye toxunubdur. Allah buna işare edibdir. Peygamber sallallahu aleyhi ve aleyhin önceden de Allah şehid olabileceğinin ihtimalini veribdir. Necə ki ayede Allah Tebarek ve Teala buyurur ki, وَمَا مُحَمَّدٌ إِلَّا رَسُولٌ sallallahu aleyhi ve aleyhi. Muhammed de yalnız Allah'ın Resuludur. قَدْ خَلَتْ مِنْ قَبْلِهِ الرُّسُولُ Ondan qabaq da dünyaya Resullar gəlib gedibdi. Yani Hz. Peygamberden de qabaq İsa gəlib, Musa gəlib, İbrahim gəlib, Nuh aleyhisselam gəlibdi. Onlar da dünyaya gəlib gediblər ve Peygamber de onlar kimi bir Resuldur. Allah Teala burada buyurur ki, Əfə immatə, əgər Peyğəmbər ölərsə, burada Əfə immatə, Peyğəmbər sallallahu aleyhi ve aleyhin öz əcəlinlə ölməsinə işarə edir. Allah Təbarək və Teala buyurur ki, Əfə immatə, əgər Peyğəmbər dünyasını dəyişərsə, öz əcəlinlə, Əv qutilə, yaxud da qətlə yetirilərsə, baxın, əsas məsələ sualın cavabında diqqət olunası əsas məsələ budur. Əv qutilə və yaxud da qətlə yetirilərsə, İnqələbtum alə əqabikum Arxaya dönüb cahiliyyət dövrünə mi qayıdacaqsınız? Yəni, onun dinini, onun sünnəsini tərk eləyib cahiliyyət mi dövrünə qayıdacaqsınız? Və bu ayədə Allah Təbarəkə və Teala Peyğəmbər sallallahu aleyhi və alihin qutilə kəlməsindən şəhid ola biləcəyini də Allah Teala bizə burada bildirir və
sualın da cavabı həm ayə ilə ehtimalı, ayənin ehtimalını qeyd eləyərək, həm də səhih sünnədə, Peyğəmbər sallallahu aleyhi ve aleyhin səhih sünnəsində və o həzrətin əhl-i beytinin səhih sünnəsində gələn hədislərin hər biri dəlalət eləyir və muttafaqun aleyhdir ki, Peyğəmbər sallallahu aleyhi ve aleyh şəhid olmuşdu və o öz əcəlinlə dünyasını dəyişməmişdi. İndi burada inşallah o şəhidliyinin səbəbləri haqqında danışacağım, amma danışmamışdan qabaq siz əzizlərə bildirmək istəyirəm ki, bu günləri ağır gündür, Peyğəmbərin şəhadət günü yüngül bir gün deyil. Bəzən bizə deyirlər ki, siz başqa imamların və yaxud da Peyğəmbərin şəhadətini keçirmisiniz. Əslində bu iftira olunan bir sualdır. Biz hər zaman Peyğəmbərin də şəhadətini qeyd eləyirik, imamların da şəhadətini qeyd eləyirik. Peyğəmbərimizin də şəhid olduğu gün əynimizə qara geyinirik və digər imamlarımızın da şəhid olduqları gün əynimizə qara geyinirik. Sadəcə İmam Hüseyn əleyhissalama 40 gün əza saxlayırıq, ona görə ki, onun haqqında nəs gəlib, onun haqqında dəlillər var, imamlar da bu cür ediblər. Bu haqda bizim söhbətlərimiz geniş şəkildə olmuşdur inşallah. Bugün ağır gündür, bugün ona görə ağır gündür ki, Allah təbarək və təala Peyğəmbərimiz haqqında Quran-ı Kərimdə buyurur ki, Bismillahirrahmanirrahim. İnna ərsəlnəka rəhmətən lil aləmin. Biz səni bütün aləmlərə rəhmət olaraq göndərmişik. Bugün bütün aləmlərin rəhmətinin dünyadan getdiyi gündür. Rəhmətən lil aləmin bugün şəhid olduğu gündür. Bu günləri o gündür ki, İmam Əli əleyhissalam bu günə çox ağlamışdır. Bu günləri o gündür ki, Əhl-i Beyt əleyhimüssalam, xanım Fatimə Zəhra, Peyğəmbərin şəhadətindən sonra xanım Zəhra dünyasını dəyişənə qədər ağlamışdı, dayanmamışdı. 6 ay, bir hədisdə deyirlər, 6 ay ağlamışdı xanım Fatimə Zəhra. Hətta Peyğəmbərin ayrılığı, Peyğəmbərin şəhadətinin müsibəti o qədər ağır oldu ki, o xanım üçün, xanım Fatimə Zəhra salamullahi aleyhə, bir hədisə görə 6 ay dayanmadan ağladı. Və Mədinəlilər gəlib Həzrət Əli əleyhissalama dedilər ki, ya Əli, Zəhraya denən ya gecə ağlasın, ya gündüz ağlasın. Çünki o ağlayanda onun ağlamaq səsinə evlərimizdə uşaqlarımız yata bilmir. Uşaqlar məsum olduğuna görə, uşaqlar günahsız olduğuna görə Zəhranın müsibətli səsi onların qəlbinə toxunub, qəm-qüssə eləyib onları yatmağa qoymurdu. Amma böyük insanlar, Zəhranı tanıyanlar əfsuslar olsun ki, o müsibətə agah ola bilmədilər. 6 ay xanım Fatimə Zəhra salamullahi aleyha Peyğəmbərə ağladı. Məsəl üçün, biz məsumun feili bizim üçün hüccətdir. 6 ay 40 gündən də çoxdur. Xanım Zəhra Peyğəmbərə 6 ay yas saxladı. Yeri gəldikdə o yasa ki, bəzən deyirlər, yas neçə gündür, yasın həddi yoxdur. Nəs nə qədər göstərir, o qədər eləmək olar. Məsəl üçün, xanım Zəhra əgər hədisdə deyirsə, 6 ay Peyğəmbərdən sonra ağladı, deməli 6 ay ağlamaq olar. Məsumun feili, məsumun hərəkəti bizim üçün hüccət və qanundur. Bax, bu günləri o həzrətin, rəhmətən lil aləmin olan Peyğəmbərimizin dünyasını dəyişdiyi gündür. Sonra Allah təbarək və təala Peyğəmbərimiz haqqında buyurur ki, Bismillahirrahmanirrahim. Peyğəmbərimiz sallallahu aleyhi və aleyh o həzrətin haqqında buyurur ki, Qur'an-ı Kerimdə, Ya eyyuhən nəbi, ey Peyğəmbər, İnna ərsəlnəkə şahidən və mübəşşirən və nəzira. Biz səni insanlara şahid olasan deyə göndərdik. Yəni, insanların əməllərinə şahid olasan deyə göndərdik. Bu şahidin geniş hökmü var. İnşallah o haqda danışarıq bugünkü günümüzə o haqda danışmaq istəmirəm. Və mübəşşirən və nəzira, biz səni insanları Allahın əzabından qorxuzan, müjdəliyən və Allahın əzabından qorxuzan olaraq göndərdik. Və daiyən ilallahi bi iznih, biz səni Allahın izni ilə Allaha insanları çağıran olaraq göndərdik. Və siracən munira, biz səni nur saçan lampa, sirac, sirac ərəb dilində lampa deməkdir. Biz səni nur saçan lampa və çıraq olaraq göndərdik. Sirac bu günləri İslam ümmətinin
lampasının, bu günləri İslam ümmətinin çırağının söndüyü gündür. Yəni Peyğəmbər sallallahu aleyhi və aleyhin şəhadəti çox ağırdır. Belə deyir ki, Peyğəmbərimizin müsibəti kiçik bir müsibətdir. Bu günləri əgər biz dərk eləsək ki, dünyadan kim gedibdir, bugünün dəhşətini hiss eləyə bilsək, Allah Peyğəmbərimizin adını Quranda sirac qoydu. Sirac ışıq və lampa deməkdir. Bu günləri müsəlmanların öz işığını, öz lampasını itirdiyi gündür. Allah təbarəkə və təala bizi dünya və ahirətdə Peyğəmbərimizdən ayrı salmasın. Allah qiyamət günündə onun şəfaətinə bizləri nail olan kəslərdən qərar versin. Dünyasını dəyişmiş əzizlərimizin, valideynlərimizin ruhunu onun hörmətinə Allah şad eləsin. İndi isə bir neçə kəlmə Peyğəmbərimiz sallallahu aleyhi və alihin şəhadəti haqqında siz əzizlərə danışaq. Amma danışmamışdan öncə bunu deyim ki, Peyğəmbər sallallahu aleyhi və alihi bütöv 23 il ərzində elə ki, Peyğəmbərliyini aşkar elədi. O 23 il ərzində Peyğəmbər sallallahu aleyhi və alihi dəfələrlə qətlə yetirmək istədilər. Dəfələrlə onu şəhid eləmək istədilər. Yəni, o Peyğəmbər şəhid olubdurmu? Bəli, Peyğəmbər şəhiddir. Buna çox cəhd elədilər. Bir çox hallarda bunu bacarmadılar. Bir çox hallarda buna nail ola bilmədilər. Amma Peyğəmbər sallallahu aleyhi və alihin ömrünün son anlarında onlar Peyğəmbər sallallahu aleyhi və alihin şəhadətinə nail oldular. Onun da nail olmaqlarının səbəbi odur ki, Peyğəmbər sallallahu aleyhi və alihin artıq dünyadan getməsinin vaxtı yaxınlaşmışdı və o öz Allah tərəfindən olan missiyasını tamamlamışdı, dinini kamil surətdə çatdırmışdı və bəşəriyyət üçün öz ağır əmanəti olan Qur'anı və Əhl-i Beyti artıq insanlar arasında təqdim eləmişdi və uca Allah tərəfinə qayıtmağının vaxtı gəlib çatmışdı deyə onun şəhadətinə nail oldular. Biz hədislərdə oxuyuruq ki, dəfələrlə Peyğəmbər sallallahu aleyhi və alihi qətlə yetirmək istəyiblər və hədislərdə bunu demişik ki, belə ki, müşriklər Peyğəmbər sallallahu aleyhi və alihi qətlə yetirmək istəyirdilər. Özü də hələ harda? İlk öncə Peyğəmbəri qətlə yetirmək istəyirdilər. Həzrət Peyğəmbər Mədinədə, Məkkədə olanda daha doğrusu. Bilirsiniz, bu Həzrət Əli aleyhissalam Peyğəmbərin yatağına uzandı. İlk Peyğəmbəri şəhid eləmək istədikləri yerlərdən biri oraydı. Yəni, belə deyil ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi asant yaşayıbdı, asant gəzibdi. Dəfələrlə ona suiqəst tərtib eləyiblər, dəfələrlə Peyğəmbərimizə suiqəst planı quruflar, amma Allah onların planını dəfələrlə pozmuşdu. Onlardan biri Peyğəmbərimizin Məkkədən Mədinəyə hicrət elədiyi gecədir ki, hər qəbilədən bir nəfər cavan heç kimin arasında Məkkədə qəbilələr arasında ixtilaf düşməsin deyə hər qəbilədən bir cavan təyin elədilər ki, Allah Rəsulunu yatdığı yerdə qətlə yetirsinlər. Bunu bilirsiniz. Allah Təbarəkə və Teala da bunu Peyğəmbərə vəhi yolu ilə xəbər elədi. Peyğəmbər sallallahu aleyhi və aleyhi Həzrət Əliyə bu məsələni danışdı və İmam Əli aleyhissalama dedi ki, razısan bu mənim yerimdə yatasan ki, müşriklər mənim hicrət eləməyimdən xəbərləri olmasın. Həzrət Əli aleyhissalam canı könüldən buna razı olduğunu bildirdi. Əzizlər, bilirsiniz, gecə gəldilər, onlar çarpayını qaldırıb Peyğəmbəri qətl eləmək istəyəndə gördülər ki, yerində Həzrət Əli uzanıbdı və o hadisədə Allah onların planlarını boşa çıxartmışdır. Sonra Quran-ı Kərimdə Məscidu Zirar ayəsi var. Məscidu Zirar, zərər verən məscid ayəsi var Quran-ı Kərimdə. Peyğəmbər sallallahu aleyhi və alih tarixdə var o məscidi fundamentinə kimi söhtürdü və uçutdurdu. Niyə? Ona görə ki, müşriklər Peyğəmbər sallallahu aleyhi və alihi qətl eləmək üçün o niyyətə o məscidi tikirdilər ki, Peyğəmbəri o məscidin açılışına dəvət eləsinlər və Peyğəmbər sallallahu aleyhi və alihi məscidə gəldikdə onu orada suiqəst eləyib şəhid eləsinlər. Yenə Allah təbarək və teala Peyğəmbərimizə vəhi vasitəsilə xəbər verdi ki, ey rəsulum, səni şəhid eləmək istəyirlər, agah ol cinən. Və Peyğəmbər sallallahu aleyhi və hazırlıqla yanındakı
Həzrət Əli əleyhissalamla və digər sahabələri ilə məscidə daxil olub onları tutdular və o Peyğəmbər sallallahu əleyhi və aləh dedi ki, uçurdum bu məscidi. Dedilər, ya Rasulallah, ta bunları tutduq, zərərsizləşdirdik. Artıq bu məscidi uçurtmağın faydası nədir? Uçurtmağın bir şey, faydası yoxdur, gəl saxlayaq, ibadət olsun. Peyğəmbər buyurdu ki, o ev ki, bina olunubdur fəsad üzərində niyyəti əvvəl gündən, Allah o evdə, yəni ilahi məscid olan o evdə ibadət eləməyə razı olmaz. Orada da Peyğəmbərimizi şəhid eləmək istədilər. Yəni, qısa bir müddət ərzində dəfələrlə Peyğəmbər sallallahu aleyhi və aleyhə suiqəst planı hazırladılar və sonra Peyğəmbər sallallahu aleyhi və aleyh Məkkədən qovulduqda Əbu Talib dərəsində Şəbu Əbu Talib deyirik biz ora. Həmin o Əbu Talib dərəsində ki, Həzrəti Əbu Talib əleyhi əfzəlü sələtu və səlam 3 il Peyğəmbəri və ona iman gətirənləri himayə elədi. Orada da Peyğəmbər sallallahu aleyhi və aleyhi qətlə yetirmək istədilər. Hədisdə gəlir ki, Peyğəmbər bir dənə yerdə uzanmışdı ki, insanlar, Məkkə müşriklərindən olan insanlar onun yatdığı yeri görürdülər və artıq onu qətlə yetirmək istədiklərinə görə Həzrəti Əbu Talib İmam Əli əleyhissalamı apardı Peyğəmbər yatan yerə qoydu ki, Həzərən min ən təqtələhu Qureyş. Qureyşin ona suiqəst planından qorxduğuna görə Həzrət Əli əleyhissalamı apardı Peyğəmbərin yerində uzatdı. Həzrət Əli əleyhissalam da atasına dedi ki, Fəqalə ləhul İmamu Əli, inni məktulun ya əbəta. Məni Peyğəmbərin yerində uzadırsan ki, məktul mən olam ey ata, yəni məni qətlə yetirsinlər. Bunu Həzrət Əli əleyhissalam sual olaraq verir, narazı olaraq vermir. Ki, yəni mən nə görə Peyğəmbərin yerində qətlə yetirməliyəm? Həzrət Əbu Talib də dedi ki, şeirlə orada cavab verdi ki, bəli, səni ona fəda eləyirəm mən. Ey Əli, səni ona fəda eləyirəm. Həzrət Əli əleyhissalam da atasına bu işə razı olduğunu bildirdi və heç bir zaman atasının sözündən çıxmayacağını bildirdi. Yəni, burada da biz görürük ki, Peyğəmbər sallallahu aleyhi və alihi hətta o Əbu Talib dərəsində də çalışdılar ki, suiqəst hazırlayıb Peyğəmbər sallallahu aleyhi və alihi qətlə yetirsinlər. Əzizlər, Peyğəmbər sallallahu aleyhi və alihin şəhadətə yetirməsi muttəfəqun aleyhdir müsəlmanlar arasında. Yəni, heç bir müsəlman demir ki, Peyğəmbər öz əcəlinlə ölübdür. Bütün müsəlmanlar qəbul edirlər ki, Peyğəmbər sallallahu aleyhi və alih zəhərlə ölübdür. Sadəcə bu, iki dənə qisim rəvayət olunur. Bir rivayətdə rəvayət olunur ki, Peyğəmbər sallallahu aleyhi və alihi Xeybərdə bir yahudi qadın ətin içində zəhər verib. Peyğəmbər sallallahu aleyhi və alihi onu yiyir və o zəhər Peyğəmbər sallallahu aleyhi və alihə öz təsirini göstərir. Peyğəmbər sallallahu aleyhi və alihi o zəhərlə dünyasını dəyişir. Bunu hamı qəbul eləyir. Müttəfəqun aleyhdir ki, Rəsul-i Əkrəm sallallahu aleyhi və alihi səm ərəb dilində zəhərdir. Həmin o zəhər vasitəsilə dünyasını dəyişibdir. Necə ki, bu haqda Əhl-i Beyt imamları da xəbər verirlər ki, İmam Həsən əleyhissalam buyurur ki, mən öncədən mənə cəddim Rasulullah tərəfindən xəbər verildi ki, mən öz zövcələm tərəfindən zəhərlənərək qətlə yetiriləcəm. Kəmə matə Rasulullah sallallahu aleyhi və necə ki, cəddim Rasulullah da zəhərlə dünyasını dəyişdi. Bunu İmam Həsən əleyhissalam hədisdə bildirir. Yəni, Əhl-i Beyt imamları da Peyğəmbərin zəhərlənərək şəhid olacağı haqqında öncədən məlumat vermişlər. Amma sadəcə burada, məsələ burada budur ki, Peyğəmbər sallallahu aleyhi və aleyh həqiqətən də o yahudi qadının Peyğəmbərə gətirdiyi o qoyunun bir qolu, zira gəlir hədisdə, qoyunun qolunu, yəni zəhərləyir, Peyğəmbərə verir və Peyğəmbər sallallahu aleyhi və aleyh də o zəhərdən o əti, zəhərli əti yiyib və dünyasını dəyişir. Görəsən, yəni, həqiqət bundan mı ibarətdir ki, burada məsələmiz bir dənə budur ki,
Bundan mı Peygamber dünyasını dəyişibdir, yoxsa başqa bir zəhərlə mi Peygamberimiz sallallahu aleyhi ve aleyh dünyasını dəyişibdir? Biz bu haqda bir kəlmə onu deyək ki, yəni heç bir ağıl, heç bir məntiq, heç bir üqəladan sayılan bir, ağıl sahiblərindən sayılan bir kəs əsla və əsla qəbul eləyə bilməz ki, Peyğəmbər sallallahu aleyhi və aleyh Yahudi qadına güvəndi və onun bişirib gətirdiyi əti yedi. Bu iki cəhətdən, yəni, batildir. Bir cəhətdən ona görə ki, İslam dinində qeyri-müsəlmanların kəsdiyi ət halal hesab olunmur. Üzərində Allahın adı ilə qibləyə kəsilməyən ət halal hesab olunmur. O ət murdar hesab olunur fikri baxımından. Əhkamı baxımından o ət murdar hesab olunur və bu təqdirdə Allah Rəsulu sallallahu aleyhi və aleyh heç bir zaman o əti yeməzdi. Bu birinci cəhət. İkinci cəhət də ondan ibarətdir ki, yəni birinci cəhət odur ki, hilliyyətinə görə yeməzdi Peyğəmbərimiz. Çünki onların kəsdiyi ət nə döyüldü? Halal hesab olunmurdu. Çünki onlar başqa dindədirlər. Qayrı-müslimin kəsdiyi əti Peyğəmbər sallallahu aleyhi və aleyh yeməzdi. İkinci cəhət də bundan ibarətdir ki, dəfələrlə yahudilər Peyğəmbər sallallahu aleyhi və aleyhi qətl eləməyə cəhd göstəriblər. Dəfələrlə onlar Peyğəmbərə qarşı suiqəst hazırlayıblar. O Xeybər qalasının və yaxud da ki, Opsi qalanın adı nə idi? Yadımdan çıxdı Xeybər qalası. Peyğəmbər onların qalalarını fəth eləmişdi. Onlar Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhdən qisas almaq istəyirdilər. Onlar dəfələrlə Peyğəmbərə qarşı hədislərimizdə var ki, suiqəst planları hazırladılar. Bunu bilə-bilə Rasulullah sallallahu aleyhi və aleyh onların uzatdığı əti yərdimi? Yəni, məntiq, ağıl bu barədə bizə nə deyir? Ona görə də iki cəhətdən onların verdiyi, uzatdığı əti Allah Rəsulu sallallahu aleyhi özü də nətər? Hədisdə gəlir ki, Peyğəmbər, yəni bizim səhih bilmədiyimiz hədisdə gəlir ki, Peyğəmbərə uzatdılar, özü də yedi, sahabələrinə də yedizdirdi. Yəni, Allah Rəsulu həm özünü, həm sahabələrini belə bir təhlükəyə atardı mı? Və bir hədisdə də gəlir ki, Peyğəmbər sallallahu aleyhi yeyən kimi artıq zəhəri hiss elədi və qadına dedi ki, bu ətə zəhər mi qatıbsan? Qadın dedi ki, bəli. Peyğəmbər sallallahu aleyhi və aleyhi buyurdu ki, niyə? Deyir, çünki biz peyğəmbərlərimizdən oxumuşuq ki, əgər sən həqiqi peyğəmbərsənsə, o zəhərli əti yiyirsən, o səni öldürməməlidir. Göy peyğəmbəri sınayırmış kimi. Bildiniz nətər? Hətta peyğəmbəri sınayırmış, sınağa çəkirmiş kimi ki, görəsən bu həmin o peyğəmbərdirmi ki, bir əti yedizdirək buna, görək qalır, yoxsa qalmır. Belə bir hədis də gətirirlər, amma bizim də izah elədiyimiz məsələyə görə bu qeyri-mümkündür. İki cəhətə görə dedik, yadımızda saxlayaq ki, cəhəti. Birincisi budur ki, onların qeyri-müslimlərin kəsdikləri ət halal deyil. Çünki onlar qibləyə, Məkkəyə əti kəsməzlər və üzərində də Bismillah deyib, Allahın adını da orada zikr eləməzlər. Bir, buna görə Peyğəmbər onu yeməz. Bir də Allah Rəsulu sallallahu aleyhi və aleyh onlardan dəfələrlə təhdidlər gördüyünə görə də o əti yeməz. Bu, birinci versiyaydı. İkinci versiya da budur ki, hədisdə gəlir, İmam Cəfər Sadiq əleyhissəlamdan hədis gəlir ki, İmam Sadiq əleyhissəlam buyurur ki, Əxbərən Nəbi sallallahu aleyhi və aleyh, Peyğəmbər sallallahu aleyhi və aleyh buyurdu, bildirdi ki, onu zəhərləyəcəkdir ihdə nisaihi, qadınlarından biri. Peyğəmbərin öz zövcələrindən biri onu zəhərləyəcəkdir. Limən yəkunul əmru min bə'dihi. Onu o kəs üçün zəhərləyəcəkdir ki, Peyğəmbəri. Peyğəmbərdən sonra əmirlik onun olsun. Bu hədisə diqqət eləyək. Peyğəmbəri zövcələrindən biri zəhərləyəcəkdir o kəs üçün ki, o kəs Peyğəmbərdən sonra əmirlik ona çatsın. Yəni, Allah Rəsulundan sonra imamət və xilafət onun xəlifəsi və canişini İmam Əli İbn Əbu Talib əleyhissəlama yetişməsin və hədisdə də buyurur ki, Peyğəmbər xəbər verdi ki, Fəstəmiu alə ən yusqiyahu səmmən. Onlar dedi, Peyğəmbər buyurur ki, cəmlənəcəklər Peyğəmbər sallallahu aleyhi və aleyhə o zəhəri içirtməyə görə bir yerə cəm olacaqlar. Əzizlər, Allah Rəsulu sallallahu aleyhi və aleyhin hədisimizdə də var ki, otağında cəm oldular.
əllərini, qollarını Peyğəmbərin saxlayıb, dərman adı altında əlinlə Peyğəmbərimiz itələdiyi halda ki, onu mənə içirtməyin, onu mənə içirtməyin dediyi halda Peyğəmbər sallallahu aleyhi və aleyhə o zəhəri içizdirdilər. Və Allah Rəsulu həmin zəhərdən sonra heç bir neçə gün çəkmədi Peyğəmbərimiz sallallahu aleyhi və aleyhə. Bax, bugün bu matəm ayımızdan hesab olunan səfər ayında Peyğəmbərimiz dünyasını dəyişdi. Allah təbarək və Teala dünya və ahirətdə bizi Peyğəmbərimizdən ayrı salmasın. Onun əhl-i beytindən ayrı salmasın. Allah Teala Peyğəmbərimizə və əhl-i beytinə kimlər ki əziyyət veriblər, kimlər ki onların qətlində iştirak ediblər, kimlər ki onların qətlinə razı qalıblar, Allahu aləm bu dünya və ahirətdə öz rəhmətindən onları daim uzaq qılsın. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.